Səmənidən hazırlanan ləziz özbək yeməyi, qədim türklərin yaşadıqları Qazaq çadırı, milli Azərbaycan şirniyyatları. Bütün bunlar Qubada Asan Həyat kompleksində təşkil olunan Bahar festivalında nümayiş olunur. Festivalı prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin tabeliyində olan İnnovasiyalar Mərkəzi təşkil edib. Mərkəzin direktoru Tağı Tağızadə bildirib ki, festivala Novruz bayramını qeyd edən ölkələrin Azərbaycandakı səfirliklərinin də dəvət olunması təsadüf deyil. Tədbirin təşkilində əsas məqsəd qeyd elədiyim kimi Novruz, qədim Novruz adət-ənənələrinin həm təbliği, həm də yeni nəsillərə çatdırılmasını təmin etməkdir. Və bununla yanaşı qeyd elədiyim kimi iştirak edən, Novruz bayramını qeyd edən digər dövlətlərin də adət-ənənələrini bizim əhaliyə çatdırmaqdır, vətəndaşlarımıza bildirməkdir. Festivalda maraq doğuran stendlərdən biri Özbəkistana məxsusdur. Burada milli özbək geyimləri və mətbəx nümunələri təqdim olunur. Özbək və Azərbaycan xalqlarının ortaq kökləri Novruz ənənələrində də özünü göstərir. Özbəkistan Azərbaycanda olduğu kimi tədbir, yəni Novruz bayramını qeyd edir və Özbəkistanda əsas yeməklərdən biri sümələk adlı yəni yemək bişirilir. O Özbəkistanda Azərbaycanda məsələn səməni cücərdilər, onun suyunu çıxardır və yəni 24 saat ərzində bişirilir və həmin yemək hazır olandan sonra yəni təqdim olur qonaqlara. Bu yemək həm müalicəvi, həm də yəni çox dadlıdır. Festivalda türk xalqlarının qədim həyat tərzini əks etdirən eksponatlar nümayiş olunub. Onların yaylaq və qışlaqlarda məskən salaraq yaşadığı çadır milli ornamentlərlə bəzədilərək təqdim olunub. Qədim yurd adlı çadır bir neçə gün bundan öncə Qazaxıstandan Azərbaycana gətirilib. Festivalda yarmarkalar da təşkil olunub. Yarmarkalarda ölkənin müxtəlif bölgələrindən şirniyyatlar, əl işləri satışa çıxarılıb. Şəkini təmsil edirəm, ən əsasda halvaçı Yahyanı təmsil edirəm. Burada da çeşitlərimiz çoxdur, yəni şəkər halvasıdır, peşməkdir, şirdə olmayan peşməkdir, qırma badamdır, nuqadır, yəni sırf şəkərə məxsus şirniyyatlardır. Yəni bunları təqdim eləmişik bu günləri. Qubada festival martın 5-nə dək davam edəcək. Martın 12-si 16-sında Şəkidə, 16-sı 19-unda isə Masallı Asan Həyat komplekslərində bahar festivalları təşkil olunacaq. Nailə Həsənova, Şəmisdən Məmmədov, Seymur Sahibzadə, CBC.